Azərbaycan belə Joe Biden'in yaxın şərqə səfəri və onun qlobal bazarlara təsiri ilə bağlı istəyirdi fikirlərinizə yönündə. İki əsas məqsəd var. Yaxın şərq ölkələrini, xüsusən Səudi Ərəbistanını Rusiyaya qarşı sanksiyalara birbaşa qoşmaq və eyni zamanda Səudi Ərəbistanın neft hasilatını artırmaq. Əgər birbaşa neftə təsir edirsə, hər iki səbəblə bağlı səfər edir. İstəklərinə sizcə nail ola biləcək? Burada istəklər əlbəttə var. Amerika Birləşmiş Ştatlarında ən böyük problem inflyasiya problemidir. İnflyasiyaya görə neftin qiyməti bu benzinə də təsir edir. Bu da Joe Biden'in üzümüzə gələn, yəni payız aylarında kongresdə demokratların yəni seçkilərdə uduzmasına gətirib çıxara bilər. Ona görə hal-hazırda yəni yay mövsümünə baxmayaraq, yəni məzuniyyət hal-hazırda yoxdur. Bütün dünyada böhran gedir. Ona görə ölkə rəhbərləri də yəni konkret olaraq yəni Joe Biden də fürsətdən istifadə edib yaxın şərqdə bir sarı görüşlər keçirməyi planlaşdırır. Əsas məqsəd də Rusiya, düz deyirsiniz, yəni burada sanksiya tətbiqinə getməkdir. Amma burada belə bir problem var ki, yəni neft hasilatının artırılması yəni müəyyən çərçivədə ola bilər. Yəni neft hasilatını artıra bilər Səudiyyə Ərəbistanı. Amma Joe Biden'ın yəni belə deyək ki, təklif etdiyi, hətta tələb etdiyi səviyyələrdə Səudiyyə Ərəbistanın imkanları yoxdur. Bir də burada başqa bir problem var ki, yəni neftin qiymətinin düşüşü, yəni Səudiyyə Ərəbistanın bütçə problemlərinə gətirib çıxara bilər. Biz bilirik ki, Səudiyyə Ərəbistanda bütçə problemi olmaması üçün neftin qiyməti uzun müddət 80 dollarların üzərində qalmalıdır. Və hal-hazırki qiymət deməli Səudiyyə Ərəbistanı və onun yaxın tərəfdaşları üçün demək olar ki, minimal qiymətlərdir. Neft bazarlarında düz dollar 90-85 dollara da tab gətirə bilərlər. Əgər neftin qiyməti 80 dollardan aşağı düşəcəksə, bu nəinki Səudiyyə Ərəbistanı, o cümlədən OPEC Plus-a daxil olan Səudiyyə Ərəbistanın digər tərəfdaşları, Ərəb ölkələri üçün böyük bir problemlər yaradacaq. Azər müəllim, bu da ümumi problemdir. Yəni burada problemlər çoxdur, ziddiyyətlər də çoxdur.